Salam əziz şagirdlər. Edcompan təsir şirkətinin 27 oktyabr 2024-cü ildə 9-cu siniflər üçün təşkil etdiyi sınağın riyaziyyat fənnin üzrə testlərinin video izahına baxırsınız. Başlayaq ilk sualımızdan. 1-ci sualımızda bizdə uyğun tərəfləri paralel olan bucağın biri 24 dərəcədir. Digərinin e, kör bucaq olduğu bizə verilib və onun dərəcə ölçüsünü bizdən e, tapmaq tələb olunur. Demək bilirsiniz ki, uyğun tərəfləri paralel olan bucaqların və yaxud da perpendikulyar olan bucaqların Dərəcə ölçüləri ya bir-birinə bərabər olur ya da cəmləri 180 dərəcə olur. İndi bucaqlarımızdan biri 24 dərəcə isə, digəri də kör bucağıdsa, belədirsə ki, bunların cəmi 180 dərəcə eləməlidir. Onda digər bucağımız 180 - 24 dərəcə, yəni 156 dərəcə 70 olacaq. Doğru cavab B variantıdır. Növbəti sual: e, A paraleldir B olduqda x bucağının tapılması deyilir. Bu bildiyiniz kimi məşhur e, M-lər qaydasıdır bu. M-lər qaydasına əsasən Ə, e, belə deyək, sağ tərəfə baxan bucaqların cəmi ortadakı bucağa və yax da sol tərəfə baxan bucağa bərabər olmalıdır. Ona görə burda x eləyəcək 24 + 36, yəni 60 dərəcə. Düz cavabımız C variantıdır. 30-cu sual. OB şüası AOC bucağının təm bölənidir. Baxın AO şəkillərlə verilib zətn AOC bucağı verilir və OB bunun təm bölənidir. Təm bölən isə hər burada bilirik ki, alınan hissələr dərəcə etibarilə bir-birinə bərabər olmalıdır. Yəni 3x bərabər olmalıdır 2x + 7 dərəcəyə. Buradan da x-imiz elə 7 dərəcə. Məndən də soruşulur AOC bucağını, yəni ümumi bucağı soruşur. Əgər x burada 7 dərəcə isə bura 3x, yəni 21 dərəcə etmiş olur. Buranı da hesablasaq zətn 21 dərəcə çıxmış olacaq, çünki tənbələn idi. Ona görə bərabər olmalı idi zətn. Və ya hələ də uzağı da x-ın yerinə 7 qoysaq hesablasaq yenə də 21 çıxacaq. Və onda ümumi bucağımız bizim nə qədər elədi? 40 21 21, yəni 42 dərəcə. D variantıdır. 34-cü sual. Bucaq 1-nə, bucaq 3-ün cəmi 300 dərəcə olarsa, bucaq 2-ni tapın bizdən istənilir. Bucaq 1-nə, bucaq 3 bir-birinin qarşısında olduğuna görə qarşılıqlı bucaqlar sayılırlar. Bunların cəmi 300 dərəcədirsə, demək bunların hər biri 150 dərəcə etmiş olacaq. Bunların hər biri 150 dərəcədir. Məndən bucaq 2 istənilir. Bucaq 2 isə misal üçün bucaq 1-in qonşusudur. Onu ki də bu, cəmlərin 180 dərəcə etməli olduğuna görə bu 30 dərəcə qalacaq. Doğru cavab A variantıdır. 35-ci sual. Uzunluğu 56 sm olan PR parçası üzərində M nöqtəsi qeyd olunub. Gəlin baxaq. PR parçasıdır. Ümumi uzunluğu da 56 sm-dir. Bunun üzərində M nöqtəsi qeyd olunub hər hansı bir yerində və məndən soruşulur ki, PM parçası, yəni bu parça və M əd parçasının orta nöqtələri arasındakı məsafəni tapın. Bunların orta nöqtəsi deyəndə zətfən bilinir ki, bunun üçün ümumi bir düsturumuz budur ki, burada hər hansı parçaların orta nöqtələri arasındakı məsafə ümumi parçanın yarısına bərabərdir. Yəni doğru cavab 28 eləyəcək. Amma bu hardan çıxır bilmək istəyirsənsə belə yanaşa bilərsiniz. Məsələn Belliyə gəlin. PM parçası ilə MR parçasının uzunluqları cəmi ümumünə par PR parçasını verməlidir axı. Cəm 56dirsə, tutaq ki, şey deyirəm bura 30 sm olsun. MR parçasında 26 sm olsun. Yenidə bunların yarıları eləyir 15 15. MR parçasının da tən orta nöqtəsi eləyəcək 13 13. Yenə də diqqətlə baxasınız, bura nə şey qalacaq? 28 qalacaq. Başqa cür də təbii ki, yanaşa bilərsiniz. Dəyişənlərlə də gedə bilərsiniz. İllaki hər zaman yəni ümumunun yarısı olacaq. Yəni doğru cavab E variantıdır. 36-cı sual. AB parçası üzərində ucu nöqtələrindən başqa 6 nöqtə qeyd olunub. AB parçamız var aramızda. AB parçamız var. Ucu nöqtələrindən başqa 6 dənə nöqtə qeyd olunub. Bu 1 2 3 4 5 6. Alınmış parçaların sayını soruşur bizdən. Ümumiyyətlə burada 6 dənə nöqtəni biz əlavə elədik. İki dənə nöqtə isə AB parçasının ucu nöqtələridir, xatırlayırsınızsa. Ona görə də əslində burada 8 dənə nöqtə olmuş olur. 8 dənə nöqtənin dəmlə gətirdiyi parçaların sayı düsturumuz var idi. n vurulsun n minus 1 bölünsün 2 ilə hesablanırdı, xatırlayırsınızsa. 8 dənə nöqtəmiz olduğuna görə düsturda n-in yerinə 8 qoyuruq. 8 vurulsun 8 minus 1, yəni 7 bölünsün 2. Doğru cavab ixtisarlarımızdan sonra 28 alınmış olacaq. D variantıdır. Bu sualda qarışdırmaq olmaz. Əslində 6 dənə nöqtə qeyd olunmasına baxmayaraq n-in yerinə 6 qoyulmayacaq. Parçanın uz nöqtələri də buradan nəzərə alınırdı. Əslində n-in yerinə 8 qoyulmalı idi. 37-ci sual. 5 ədədinin əksi ilə tərsinin cəmini tapın. 5 ədədinin əksi, bilirsinizsiz, mənfiə vurmaqla alınır. Tərsi isə 1/5 etmiş olacaq 5 ədədinin tərsi. Bunların cəmini istəyir bizdən. Yəni -5 + 1/5. Cəmləsək bunun ələyəcək e, cavab -4.8 doğru cavabımız A variantıdır. 38-ci sual. -9.7 ədədinin tam və kəsr hissələrinin hasilini tapın. Mənfi ədədlərdə tam hissə xatırlayırsınızsa, bunu müsbət ədəd kimi əgər düşünsəydim, 9.7 deseydim buna. Bunun tam hissəsi əslində 9 götürəcəkdi. Amma mənfi ədədlərdə xatırlayırsınızsa, bir vahid dəyişirdi onu. Mənfi -9 deyil də əslində -10 götürərdik. Mənfi ədədlərin tam hissəsi belənsinə tapılırdı. Kəsrləsinə də tapmaq üçün ədədin özündən, yəni -9.7-dən çıxırıq ədədin tam hissəsini, o da eləcək 0.3. Aha, bunların hasilini isə erməndən cavabımız -3.70 olacaq. B variantıdır. Növbəti sual 39-cu sual. Kök altında 58 ədədi ardıcıl a və b tam ədədləri arasında yerləşir. A və B-nin ədədi ortasını tapın. Əgər kök altı 58 ədədi A və B ardıcıl ədədlər arasında yerləşirsə, bilirik ki kök altı 58-dən bilə yanaşa bilərik buna. Kök altı 58-dən əslində 7 tam neçəsə çıxır da, düzdürmü? Bu ədədin özü də belə çıxır ki, 8-dən balazadır və 7-dən böyükdür. Demək, A burada 7, B isə 8-dir. A və B ədədlərinin ədədi ortasının sirbizdən, yəni E, buların cəminin bölürəm sayına. 7-nin üstün 8 gəlir, bölürəm sayına, yəni 2-yə. Doğru cavab 7.570 olacaq. D variantıdır. 40-cı suala baxaq. Ədədin standart şəkildə yazın və tərtibini müəyyən edin deyir bizə. Ədədləri standart şəkildə yazmaq üçün e, birinci dən sonra vergül qoyurduq. Və belə yazırdıq bunu. 4/17. Vergüldən sonraki sıfırların mahiyyəti olmadığına görə onu yazmadım. Vurulsun onun üstündə Virsləndən sonraki rəqəmlərin sayı 1 2 3 4 5 6 7. Aha, bizə nəyi soruşur? E, tərtibini müəyyən etməyi soruşurdu. Doğru cavabımız 7-dir. Yəni E variantıdır. Növbəti sual 41. C ədədi irrasional. Kök altında 3 + 1 vurulsa onun sayı ədədi isə rasionaldır. Aşağıdakı ədədlərdən hansı irrasionaldır? Bilirik ki, əgər bir dənə İrrasional ədədi hər hansı bir irrasional ədəddən vurub rational ədəd almışıqsa, mütləq e, ən azından bunlar qoşma ədədlər olmalıdır. Yəni sənin yerinə kök altında 3 + 1-in qoşması yazılmalıdır. Yəni kök altında 3 və -1-i. C misal üçün bu ədəd ola bilər. Başqa ədədlər də ola bilər ha, amma ən rahat bildiyimiz, gördüyümüz ədəddir budur. Köşə atda 3 - 1-dir. Yəni hər də C görürəmsə yerinə kök atda 3 - 1-i qoyacam. Və cavablarda hansının irrasional olduğu bizdən soruşulur. Gəlin baxaq. E, diqqətlə baxsaq əslində burdan rahatlıqla görə bilərik ki, doğru cavabımız C variantıdır. Səbəb nədir? C-nin yerinə kök altında 3 - 1-i yazsaq, bunu kök altında 5-ə vuranda cavabımız eləcək kök altında 15 - kök altında 5. Yəni bu özü irrasional ədəddə olduğuna görə, doğru cavab C variantı olacaq. Digər variantları əgər yerinə qoyub hesablasaz, görərsiz ki, onlarda rahat bir ədəd alınır, yəni rasional ədəd alınır. Eee, 42-ci sual. İki natural ədədin hasili 107-dir. Bu ədədlərin fərqini tapın. Əgər iki dənə rasional natural ədəd varsa, bunların hasili 107-dirsə, tutaq ki, birincisini götürürəm A, ikincisini götürürəm B. Bunların hasili 107 verilib mənə. Ə Avrusun b 107 olduğuna görə və 107 də sadə dədə olduğuna görə bu ədədlərdən biri mütləq 1, bir, biri isə 107 olmuş olacaq. E, bu ədədlərin fərqini soruşurdu bizdən. Doğru cavabımız 106 eləyəcək. A variantıdır. Yəni hasil 107 idisə 107 sadə də, daxı. İki dənə ətam ədədi 1-inlə vurub sadə də almışamsa, o mütləq biri 1 bir olmalıdı, digəri isə 107-nin özü olmalıdı. Başqa yolumuz yoxdur əlbəttə. 43-cü sual 1/3 hissəsi ilə 2/5 hissəsinin cəmi 44 olan ədədin 12/7 hissəsini tapın bizdən istənilir. Hər hansı bir e, x ədədidir. Bu ədədin 1/3 hissəsi ilə, yəni 1/3x bir də 2/5 hissəsi ilə, yəni 2/5x. Aha, cəmi 44 verilib bizdə. Hesablayaq bunu. Ortak məxrəci gətirdik 15-də. Bura 5 dəfə düşdü, bura isə 3 dəfə düşdü. Elədi 5x + 6x, elədi 11x = 44-ə. E, Burda həmişə bilirdik ki, bunlar soldan və sağdan eyni anda ixtisar gedə bilər. 11-i ixtisar edirəm rahat olsun deyə bura 4 elədi. Burdan da x-ımız elədi, məxrəci 1 olduğuna görə çarpaz vuran da x-ımız elədi 60. Demək, ədədimiz 60 imiş. Yəni 60 ədədindən söhbət gedir əslində. Və 60 ədədinin bizdə 12-də 7 hissəsini axtarırıq. 60-ın 12-də 7 hissəsi 60 / 12 = 7. İxtisar gedir 12-yə, burada 5 dəfə düşür, cavabımız 35 elədi. Doğru cavabımız B variantıdır. Bu sual ədədin hissəsi, ə, ədədin hissəsinin tapılması ilə bağlı olan bir test tapşırığı idi və ümumi halda isə bu sualı həll edəndə belə bir ə, sadə tənliyə gəlib çıxmış oluruq. Bu, bu tipli tənliklər isə ortaq mərzə götürməklə daha rahat həll olunmandır ki, biz zaten elədik. 44-üncü sualsa çoxullar mövzusuna aid olan bir sualdı n 17 a 17-dir, n b 13-dür və a ilə b-nin birləşməsi 26 verilib. a ilə b-nin kəsişməsini soruşur bizdən. E, əgər a və b çoxluqlarının elementlərinin sayı verilibsə, bu tipli suallarda demişdik ki, ən rahat yol elrven -El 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 dairələrindən istifadə etməkdir. Bu a çoxluq olsun, bu da b çoxluq olsun. E, demək, n a-nı bizə 17 verib, n b-ni isə 13 verib, ümumi birləşmənsə 26 verib. E, ya əlimizdə Ə el irvin düsturu 100% ki biz bununla eləyə bilərik bütün sualları əgər çoxluğun elementlərinin sayı verilibsə. Və yaxud da düsturumuz da var. İstəyirsənsə öncə o düsturla eləyək bunu. Düsturu sorum. 1-ci sol düsturu sorum. Düsturu sorum belədir ki, 2 çoxluğun kəşkməsindəki elementlərinin sayı bərabərdir. Bu bütün çoxluqlara aidddir bu düstur. Aidar elementlərin sayı, yəni NA + NB - bunların birləşməsi. NA birləşmə B. Yerinə qoysaq 17 + 13 - 26, doğru cavabımız 4 eləyəcək. Yəni kəsimatında elementlərin sayı 4-dür. Çoxluqlar dərsinə yalnız bir dənə zətn düstur öyrənmüşük, o da budur. Amma mən bu üsulu məsləhət görmürəm, dediyim kimi. Səbəb nədir? Çünki Sual fərqli versiyada, fərqli formada sizə verilə bilər. Onda düstur bəzən qarışdırmış olursunuz, tətbiq eləməyə də çətinlik çəkirsiniz. Ona görə də dediyim kimi, çoxlu elementlərin sayı verilibsə, ən gözəl yol LRV elə dairələrindən işləməyə bazarmaqdır. Baxın, mənnə kəsişmədəki elementlərin sayını soruşur, yəni buranı soruşur məndən. Kəsişmədəki elementlərin sayına x yazım. Burda x-dır. A çoxluğun elementləri say 17 dənədirsə, x-i burdadsa 17 - x dənə də burada qalmış olacaq. B çoxluğun elementlərinin sayı 13 dənədirsə, x dənəsi burdadsa, demək 13 - x dənəsi də burdadır. Mənə birləşməni 26 verilib. Yəni ümumi bunların hamısı 26-dır. Gəlin hamısını cəmləyək. Yəni 17 - x + ortadakı x + 13 - x. Yəni bax bunların hər birini mən cəmləmiş oldum ki, ümumi birləşməni tapım. Bunu mənə verib 26. Baxın burda x-lar rahatlığı ilə getdiyinə görə yerdə qalır 30 - x = 26-i burdan 4 tapmış olacam. E, yəni bax bu üsulla getməyiniz daha yaxşıdır ki, digər sualları daha rahat tapa biləsiniz. Davam edək 40 45-ci sualın eee Sualda belə deyilir bizə: ədəd 2:7:11 nisbətində 3 hissiyə bölünüb. Böyük hissə bu ədədinin neçə faizini təşkil edir? Əgər ədəd 2:7:11 nisbətində bölünübsə, demək birinci hissəmiz olacaq 2x və ya da 2k, necəsiz, deyə bilərsiniz. Bura 7x, bura isə 11x-dır. Onda bütün ədədimiz nə qədər etmiş olacaq? Buların cəmi, yəni bizim ədədimiz olacaq 20x. Məndən nə soruşur? Böyük hissə, yəni 11x Bizim ədədimizin neçə faizidir? Yəni 11x 20x-ın neçə faizidir? Ya beliləyəcəyik bunu. 11x-i bölürdük 20x-a, vururduq 100-ə. Bir ədədin digərinin neçə faizini təşkil etdiyini belə tapa bilərdik. Burada sadə ixtisarlardan sonra baxın x-lar burada ixtisar getdi. Yəqin ki, görə bildiniz. Burada x-lar ixtisar getdi. 20 ilə də 100 ixtisar getdi. Qaldı cavab 55. Yəni doğru cavab 55%. Faizdir torsabiyə var və yaxda tənasüb qura bilərsiz. Ədədimiz 20x-dır. Bu olsun 100%. Faiz. Biz axtarırıq 11x-ı. Bu da olsun misal üçün hansı bir P faiz. Və faiz məsələləri bilirsiniz ki, düz mütənasib kimi hesablanır. Ona görə çarpaz vurandan sonra da burada P-nin rahatlığına 55 tapa bilərsiz. 46-cı sual. Saatın saniyə əqrəbi 45 saniyədə neçə dərəcə dönür? Ə sağda saniyəyə görə bilirsiniz ki, 60 saniyədə tam bir dövr eləyir. Yəni 360 dərəcə dönür. Əgər 60 saniyədə 360 dərəcə dönürsə, bu məndən soruşur 45 saniyədə nə dərəcə dönür? Bilmirəm, məsələn x dərəcə dönsün. Və çarpaz vururam. Olur 60x bərabərdir 360 vursun 45-ə. Əslində burada ixtisarlar gedir. Gəlin elə burdan ixtisarlar aparaq. O zaman x-i tapacağıq 270 dərəcə. Düz cavabımız 270 dərəcədir. 47-ci sual. E, köklü 13 + 7 ədədinin kəsr hissəsi ilə köklü 13 + 3 ədədinin hasilini tapın. Bu ədədin kəsr hissəsi görə necə tapılacaq? Bir ədədin kəsr hissəsini tapmaq üçün bilirsiniz ki, öncə onun tam hissəsini tapmaq daha məsləhətdir. Düzü tapmaya da bilərsiniz. E, Birbaşa ədədin kəsr hissəsini də yəni tapmaq mümkündür. Era bir yolumuz da var. Amma ən salamat və ən məsləhətli yol öncə tam hissəni tapmaqdır. Gəlin tam hissəni tapaq. Başlayaq √13 ədədindən. √13 ədədindən təxminən 3.7 neçəsə çıxır. Tutaq ki 3.6. + 7-də misalın özündədir. Cavab elə də 10.6. 10 yəni bizim tam hissəmiz 10-dur. Tam hissəmiz 10dusa, yəni bu ədədin tam hissəsi 10dusa, kəsr hissəsini tapmaq üçün bu ədəddən çıxırıq tam hissəni, yəni 10-u. Cavab eləcək √13 - 3. İndi deyir ki, bu ədədlə bu ədədin hasilini tapın. Gəlin buraqları bir-birinə kök altında 13 - 3 vurulsun kök altında 13 + 3. Bunlar da qoşma ədədlər olduğuna görə birinciyinin kvadratı 13 eləyəcək, çıxılsın ikincinin kvadratı, o da 9 eləyəcək. Cavabımız 4-dür. Davam edirik 48-ci sualına. Əkob 84 48 bölünsün əbob 84 48. Deyir bunu hesablayın. Eee, beləyə bilərik. 2 dənə eyni ədədin ən böyük ortaq bölənə nisbəti bilirsiniz ki, C-yə bərabərdir. C-ni -yəni tapmaq üçün də, yəni bunların ortaq olmayan sadə vuruqların hasilinə bərabərdir. Bunu tapmaqda fərqli-fərqli yollar var. Ya beləyə bilərsiniz. 84-ü sadə vuruqlarla ayırırsınız. 2-yə gedir 42, 2-yə gedir 21, 3-ə gedir 7, 7-yə gedir 1 dəfə. Ve 48 ile sadece ararsınız. ayırarsınız. 2'ye gelir 24. 2'ye gelir 12. Aha. 2'ye gelir 6. 2'ye bölünür 3. 3'e bölünür bir defa. Ortalarının canını üstüne kaç çekecek? 2 burada da var, burada da var. Burada da var, burada da var. 3 burada da var, burada da var. Bakın ortak olmayanlar yerde kaldı. 7 dedi. Buradaki 2 idi, buradaki 2 idi. Yani doğru cevabımız ne söyleyecek? 7 vurulsun. 2 vurulsun 2. Yani 28 edəcək cavab. Belə də tapa bilərsiniz və ya xutta biraz uzun hesablay bilərsiniz. Deyərsiz ki, bu birinci sual belə də rahat suallardan biridir. Ya da belə bilə bilərsiniz, bu düsturu bilmirsinizsə əgər. Əkobarlıqda hesablayarsınız, əbaba ayrılıqda hesablayırsınız, alınan cavabları bir-birinə bölərsiz və cavab taparsınız ki, 28 və həqiqət də əvvəl dediyim düsturu bilirsinizsə, yəni a/b = c düsturunu bilirsənsə, onda mən gəlin sizə c-nin tapılmasının daha rahat yolunu göstərəm. Yadınızda qalsın, 2 dənə ədədin, yəni indi hazırkı durumumuzda 84-ün 48-ci də, bunların c-sini tapılmasının belə bir rahat yolu var. Bütün ədədlər üçün keçərlidir bu. Bu ədədləri sadəcə bir-birinə bölürsüz. Aha, gəlin ixtisarlarımıza aparaq. Məsələn, 2-yə e, axı gedir 42, bu da 2-yə axı gedir 24. Buların hər ikisi 6-ya ixtisar gedir. Burada 7 dəfə qalır, burada isə 4 dəfə qalır. Tamam. Qaldı cavab 4/7. Yazıqda qalsın, ixtisar elədik. Tamam. Bu buların hasilı mənə 7-ni verir. Yəni cavab 28-dir. Və salam. 7-ni tapmağın belə bir rahat yolu da var. Gedə bilərsiniz bunu əlavə olaraq özünüz üçün. E, 49-cu sual. Nn5 olarsa, m çoxluğunun a çoxluqlarının sayını tapın deyir. Çoxluqla çoxluqların sayı 2-nin üssüyünə bərabərdir bilirsiz. Yəni 2-nin üssü 5, doğru cavab 32 eləyəcək. 5-ci sual. Bir hovuzun 3/5-i su ilə doludur. Hovuza saatda 6 ton su axıdan bir nasos qoşulub və 6 saat açıq qalarsa 20 ton su kənara daşar. Hovuzda əvvəl nəcis ton su var idi? Baxın dostlar, burada belə olacaq bizə durum. E, hovuzun əvvəl 3/5-i Su doldu. Tutak ki bir hovuzumuz var bizim. Maraqlı sualdı bu arada. E, hovuzumuz var. Tutak ki x litre su tutur. X litre su Hal hazırda bunun 5 3 3'ü su ile doludur. Yani 5 3 3'ü kız. Bunun üzerine gelir ne? Saatda 6 ton su axıdan bir nasoz koşulur ve 6 saat açık kalır. E, bir, bir e, nasoz işleyir. 6 saat açık kalır ve her saatte de 6 ton bura su alabilir. Demek ki 36 ton bura su əlavə olunur. 36 ton. 5 də 3x var idi, bunun içində 5 də 3x var idi. Baxın. Və bura mən 36 tonda su əlavə elədim. Tamam. Və nə olub? 20 ton su kənara dağıb. Yəni hovuz dolub 20-si də kənara dağılib. Tamam. Yəni ümumi belə olub da onda. Bu qədər su bərabərdir. Ümümü tutum, bir də kənardakı su. Belə eləyə bilərsən. Yaxıb. Burdan gəlin x-ı tapaq. Nə olacaq? X-ları bir tərəfə, ədədləri bir tərəfə keçirsək, gəlin böyüyün yanına keçirsin qəmişə. 20 36 - 20 16 eləyəc bərabərdir x - 5 də 3x. Bu da bərabərdir 5 də 2x eləyəc və soldan və sağdan 2-lər ixtisar getdiyinə görə x-ımız qalacaq 40. Demə bu son hovuzumuz bizim 40 ton su tuturmuş. Amma bizam bunu soruşmur. Soruşur ki, əvvəl nəcis tonsu var idi. Əvvəl axı bunun 5/3 hissəsi su ilə dolu idi. Bunun da 5/3 hissəsini tapsam, doğru cavabımız ixtisar gedir, cavab 24. Demək, əvvəl bizim 24 ton suyumuz var imiş. Cavab 24 ton. Əlbəttənin sual. Belə bir bərabərlik verib və bizdən bunu istəyir. Diqqətlə baxsaq, əslində bu ifadə nədir? Eee, bunların a vursun d vursun e bölünsün b vursun c vursun f. a bölünsün b-nin yerinə diqqətlə baxsaq 6 yaza bilərik. d bölünsün c-nin yerində isə, yəni mən bunları gəlin beləyək də ayrı-ayrı kəsrlərdə göstərirəm. a bölünsün b vurulsun d bölünsün c vurulsun e bölünsün f bərabərdir. a bölünsün b-ni mən 6 verdim vurulsun. D bölünsün C isə, baxın, altdə bir əncəliyi niyə görə? Çünki C bölünsün D altdadır. Onda D bölünsün C bunun tərsi olacaq. Yəni altdə 1 olacaq. Vurulsun E bölünsün F. E bölünsün F-i də mənə zətn altdə vermişdi. Və ixtisar gedir, qalır cavab altdə. Məsələn, bu suala belə yanaşa bilərsiz. Təbii ki, fərqli yollar da var, amma ilk görünən budur, yəni. Davam edək gələn sualınla. X 2 iki ilə 7 aralığındadır. Bizdən bu ifadənin qiymətini hesablanması istənilir. X əgər 2 ilə 7 arasındadsa, onda X-dan 19 çıxmaq olmur. Yəni o mənada olmur ki, mənfi alınır. Mənfalla da moduldada biz xassəmiz var idi ki, bunların yerini dəyişirdi. 19 - x yazırdıq, plus məndə plus. X-in üstünə 7 gələndə isə x zətn 2 ilə 7-nin arasında olan bir ədəd olduğuna görə, üstünə də 7-nin gəlmə müsbət olacaq deyə bu olduğu kimi elə çıxır. Yəni x + 7 = Burda mənfi x ilə müsbət x islah getdiyinə görə doğru cavab 26 qalmış olur. 13-cü sual. İki düz xəttin kəsişməsindən alınan üç bucağın cəmi 300 dərəcədir. İki dən düz xəttin kəsişməsindən alınan üç dənə bucaq, yəni bu, bu və bu. Üçünün cəmi, bax burdakı bucaqların cəmi 300 dərəcə verir. Əgər bunların cəmi 300 dərəcədirsə, axı hamısının cəmi bizdə 360 dərəcə olmalı idi. Onda demək, burada sonuncu bucağımız bizim 60 dərəcədir. Mən burada simvolik olaraq şəkildə belə göstərmişəm. İndi təbii ki, burada bəziləri düşünə bilər ki, mənim bura korbuz ağdaxı necə oldu bu 60 dərəcə oldu? Heç yəni, simvolik olaraq belə göstərmişəm. Əgər bu sən, bu məsələ səni narahat elədsə, gəl belə göstərim onda. Həmin 3 dənə bucağı bax belə göstərirəm. Tutaq ki, şey, bu olsun, bax bu bucaq olsun, bu bucaq olsun, bir də burdakı bucaq olsun. Lap belə göstərəm. Bu üçünün cəmləb olsun 300 dərəcə və sonuncunu da bura İcətlənə baxsan yazanda hamısı bir yerdədir axı. Tam bucaq elədiyinə görə 360 dərəcə olmuş olur. Demək, sonuncusu 60 dərəcəymiş. Məndən nəyi soruşur? Burdakı bucaqların ən böyüğünü istəyir. Bura 60 dərəcədirsə, bunun qonşusu eləcə 120 dərəcə. Ən böyüğünü istəmişdi, cavab 120 dərəcədir. Sonra 54-cü sual. K-nin hansı qiymətində ədədinin natural bölənlərinin sayı 80-dir? Ədədin nətrablərinlərinin sayını tapmaq üçün öncə bu sadə vuruqlara ayrılmalıdır. İndiki durumda da sadə vuruqlara ayrılıb, yəni gördüyünüz kimi. Və e, beləməliyik, üstlərini bir vahid artırıb bir-birinə vururuq. Buranı bir vahid artırıram, cavab elər 4 vurulsun. Buranı bir vahid artırıram, cavab elər 5 vurulsun. Buranı bir vahid artırıram, cavab elər k+2. Aha, bu hasil 80-a bərabər olmalıdır. Hesablayaq. 4 * 5-ə vuran da 20 elir vurulsun k+2 bərabərdir 80-ə. Burdan k+2 eləyəcək. 80/20, yəni 4-ə k də elədik ki. Doğru cavabımız 2-dir. Tamam. Və sonuncu 55-ci suala baxırıq. Cədvəldəki ədədlərin neçə faizi sadə ədədlərdir? Bunların sadə ədəd olması üçün bilirsiniz ki, sadə ədədlər 1-ə və özünə bölünən ədədlərdir. Bu ədədlərdən görək hansıları sadədir. E, 19-dur, 23 41 Bax bu ədədlər sadə ədədlərdir. Yerdə qalan ədədlər sadə ədədlər deyil. Niyə görə? Bilirsiniz ki, bir nəsadədi nə də mürəkkəbdir, o heç. 16 cüt ədədlə deyə, bilirsiniz ki, 2-dən başqa bütün ədədlər, bütün cüt ədədlər mürəkkəbdir. O bir ədəd deyil. 21 3-ə bölündüyünə görə doğru deyil. 39 də elə 3-ə bölünür. 45 də məsələn 5-ə bölünür. 55 də 5-ə bölünür. 87 biraz sizi çaşdıra bilər, amma rəqəmlərin cəminlə bilə bilərsiniz ki, bu rəqəmlərin cəmi 15-dir, il yəni 3-ə bölünən ədəddir. Bu. Sonra gözə bu da üçə bölünür. Digərləri isə sadə ədədlərdir. Ümumi diqqətlə baxsaq, bizim cədvəlimizdə ümumiyyətlə 10 dənə ədədimiz var. Bunlardan 3-ü sadədir. İndi də soruşur ki, bu 3 dənə sadə ədəd ümumi ədədlərin, yəni 10 dənənin neçə faizidir? Yəni 3 onun neçə faizidir? 3-ü bölürəm 10-a, vururam 100-ə. Doğru cavab 30% eləyir. Və yax da bayaq göstərdiyim kimi tənasüblə də eləyə bilərsiz. 10 dənə ədəd var, bu 100% deməkdir. İçindəki bu 3 dənə ədəd də neçə faizdir? X faizdir nə çarpaz vurub həqiqətən də x-ı 30% tapmış olacaqsınız. Bir az şagirdlər, inşallah növbəti dərslərimizdə e, belə deyim, e, biz müəyyən bir məsələləri sizinlə danışmış olacağıq. Növbəti sınaqlara hazırlaşmış olacağıq hər birinizlə. E, ümid edirəm bu sınaqdan öyrəndikləriniz, müəyyən qeydlərinizi sizi növbəti sınaqda da yüksək nəticə toplamaq üçün sizin üçün ciddi bir vasitə olmuş olacaq. Uğurlar hər birinizə.